Masal rayonunda Vətən Müharibəsi şəhidləri Elmir Akifzadənin bacısı Nigar xanımla Əli Mərdan Quluzadənin qardaşı Həmid bəyin toy mərasimi olub. Toy mərasimində rayon icra hakimiyyəti başçısının müavini, ictimai, siyasi və humanitar məsələlər şöbəsinin müdiri Aybəniz Qafarova, rayonun idarə, müəssisə, təşkilat rəhbərləri, şəhid ailələri, iş adamları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Azərtacın bölgə müxbiri xəbər verir ki, toya dəvət edilən qonaqlar yeni ailə quran gənc ən xoş arzularını çatdırıblar. Toy mərasiminə gələn rayon rəsmiləri, iş adamları, sahibkarlar və xeyriyyəçilər yeni ailə həyatı quran cütlüyə mebel dəstləri, məişət avadanlıqları və müxtəlif hədiyələr təqdim ediblər. Çıxışlarda qeyd olunub ki, şəhid ailələri, qazilər və vətən müharibəsi iştirakçıları Müzəffər Ali Baş Komandan İlham Əliyevin və 1-ci Vitse Prezident Mehriban xanım Əliyevanın diqqət və qayğısı ilə əhatə olunublar. Toy şənliyinə rayonun tanınan sənətçiləri, Halay folklor qrupu və paytaxtdan təşrif buyuran sevilən ifaçılar xüsusi rəng qatıblar. Qeyd edək ki, toy şənliyi Biz Birlikdə Güclüyük ictimai birliyinin təşkilatçılığı ilə təşkil olunub.